İnovatif Damar ve Podiatriye Merkezi'nin, Epilife TB Estetik Merkezi'nin, Esilla Detox Çaylarının, 5G'nin sponsorluğu ve Nurayza Collection'ın teşkilatı desteğiyle Çok Ciddi Show başladı. Wine for me one, wine for me two. Pretty girl with a attitude. Bubble gum, super bum, taste bubalo. Bubble gum, taste, taste bubalo. Wine for me one, wine for me two. Pretty girl with a attitude. Bubble gum, super bum, taste bubalo. Bubble gum, super bum. Aziz ekran karşısında eleşip bizi izleyen tamaşaçılar. Hayat Aslani ve Semende Rızaev'la birge Çok Ciddi Show'a bakırsınız. Elbette. Bizimle burada kim var? DJ Tura bizimle de sonuçası var. Her seher olduğu kimi bugün de seher bizimle de. Hayat. Aycan. Instagram'a girmek olmur. Niye? Kime bakırsan giveaway edeyim. Ne bileyim 10 bin manatlık maşın hediye edeyim kimsə. Kimse pul hediye edeyim kimsə. Semender. Bu ne mesele diyelim? Danışma ya, ben de işitmişim, görmüşüm. Ama bildiğime göre sen danıştığın bu meseleyle güzel pul kazanmak olur. Doğrudan. Ha. Yani bu metatmı da insan hayatını işin yüzüne atıp niye bu sosyal şebekeyi yaşasın orada? Sen gel bir hadise danışın. Bayağı ben gelirdim. Aynı Sultanova ile gençliğin kesişmesinde yok. Ha. 11 numara. Ha. Orada bir cavan gözəl oğlan gördüm. Cavan gözəl oğlan. Bir nəfər gördüm, üç nəfər gördüm. Cavan gözəl oğlan. Havada bir dənə süzmə süzürdü, qartal kimi. Qartal kimi, süzürdü. Bəli. Yol ortasında. Ümumiyyətən bəli, yaxınlaşıb görsəm kim olsa yaxşıdır. Kim? Səncə kimdir? Məncə nə bilim kimdir. Bəlkə dəvət edim onu bura. Elə görə kimdir, o küçənin ortasında qartal. Həmin gözəl cavan oğlan gəlsin bizim studiyamıza, Ramil Həsənov. Xoş gəldin Ramil. Buyur. Ne çeşit? Gel buraya kardeşim. Keç eyleş, derhal keç eyleş. Hoş geldin sen. Hoş gördün, sağ ol. Özür rahat hissele. Şimdi yalnız necedir? Hoşuma geldi bu rekvizitler var. Merhaba, geçen yıl. Bizim DJ'miz Tural. DJ Tural bizimle değil. Sağ ol, evet. Çok güzel. Tural tanıysan? Bayağı da geçen mahnı koymuştu kardeş. Bayağı atan. Tıkladım da yani onu. Tıkladım. Tamam, milli rekslerin küçede, yolun ortasında, parkta ve diğer yerlerde reks etmeyi sen trend eledin. Bizim ölkəmizdə. Sənə qədər bu yox idi. Aha. Bu, bir qədər bundan danışaq da, necə oldu qərar verdin ki, mən çıxıb küçədə rəqs eləyəcəm, parkda rəqs eləyəcəm? Nəsə o, birdən oldu. Birdən gəldi sənə, səhər tezdən, yuxudan duran ki. Yuxudan duran ki, yox. Yəni, ad gündə idi, oturmuşdu uşaqlarla. Olur ya, ad gündə otursan 5 nəfər, axırda qalır 2 nəfər. Aha. Həmin o 2 nəfərdən biri sən qaldın. Aysa o, qaldım. Burası çıxdıq çölə, dedim, Murad, bir tane xarici mahnı var, onun üçün də oynamaq istəyirəm. Dedi, bilmirdi hələ nə tərə tutacaq, tutmayacaq, başa düşün nə tərə. Mən onda vaydı 15 mizad izləyici belə. Nəsə rəqs elədim, bunu qoyduq Instagrama, yatdım. Səhər durdum, gördüm uca bir 80 min. 15 minlik səhifəyə 80 mindən çox uca baxır. Ay maşallah. Ondan sonra gördüm ki, yox, oradan hər kəsin marağına, yəni marağına cəlb elədi. Sonra kime bakırsan hamımını tekrarlayın. Ama sizce bu sizin talebeler mi yoksa rakipler? Ekseriyet talebelerimdi, düzdü. Obislerdeki okşatmak isteyenler dedi. Okşatmak isteyenler. Ama diyeyim de oradan insan hevesini öldürürler. Mesela evvel hevesliydim ki yo oynayacağım. Yani videolar falan. Ben de onun informatiği görüyoruz. Sende, senin bir rakibin var, bir hanım rakibin var. Müğenni. Dana dur Dana. Necə birləşib bir rəqs etmişsin sonra, hə? Bir də birləşin rəqs edin də oyna, yox? Yox, yox. Olmaz. O söhbətcə bağlanır, yox? Sənin adını Dana ilə nəşə... Mən sadəcə bir verişlərim, bir də dedim ki, xanım, yəni, elə sərt oynamaz da, məsəl üçün, tullanmaz falan, beşməkən, xanım. Aha. O milli rəqsləri sərt oynuyor. Hə, da, yəni, yozdular, onu da böyütdülər, bir...
Elədilər ki, Ramil deyir ki, mən o qapşıya bəyənmirəm, o kimdir? Amma bəyənirsən. Amma hə, müğən, yəni bizim mahlılar, biz tərəfin mahlılarında burada gəlib stilə salıb, moda salıb deyə, yəni həqiqətən hörmət edirəm o barədə. Amma... Amma rəqsi düzgündür, ya, bu mənim fikrimdir, yəni. Çox təmiz, əla. Yaxşı, gəl, belə deyim, bizim çox ciddi şoya gələnlər, qonaqlarımız, rəqqaslar, biz belə bir, indi belə bir yeni bir tönə çıxıb, məşabdır, məşabdır. Məşab, məşab, məşab. Bəli. Nə biz məşab hazırlamış DJ-imiz dəyişdikcə, sən də dəyişməlisən rəqsini. Hazırsan mısın? Yenilik. Eşitmədiyim. Eləmə də bunu. Oba! Ezra! Bu işte. O temada bu. Belli işte bu. Disney Tulao bizimle deriz dostlar. Siz Space TV'ye bakırsınız, çok ciddi şovya bakırsınız. Bugünkü qonağımız Ramil Həsənov. Biz Instagramda Qasanovdur ama. Ha, Qasanov. Həsənov. Ramilin məncə rəqsi çox gözəl alındı. Yaxşı alındı. Bir iki dənə rəqsi bıraxdı. Bir iki dənə burası rəqsi bıraxdı. Nəyə görə olar? Bizim mən stilə deyildi. Yəni mən. Bizim məclisin mahnıları. Ha, da. Deməli belə. Keçək növbəti suallarımıza. Ramilin adını Instagrama yazıb axtarışa verəndə ən azından çox 30-a yaxın profillə qarşılaşırıq. Hə, olsun. Güclə bəlalə axırda bir tapırıq ki, Ramil haradadır, hansıdır? 232 min izləyicisi var. Bəli. Aha, Ramilin. Hamısı realdır. Realdır, real. Aha, nə gözəl. Bir çox səhifələrdə, yəni bir gördünüz ki, səhifələr öldü, yəni followlar düşdü, yəni məndə o şey olmadı, yəni real olmadı. Bəs yaxşı, Ramilin ən çox hansı videosuna baxış sayı gəlib? Hansı rəqsinə? Hansı rəqsinə? Ən çox baxış gəlib 730 mindən çox. Bəh, bəh. Nasıl o videonu bilmirəm, nasıl da gəlir? O video məndə də ölür şaxı. Məndə də. Instagramda da düzdən, ama bilmirəm hansı. Bəs rəyləri oxuysan sənə yazılan rəyləri? Birinci yazılanları hə, sonra oxumuram. Tənqidlərə münasibətini bəsləyəcəksin. Ən birinci hə, birinci. Birinci. Qalxan vaxtlar. Söhbətə çağırdım onu, söhbət şey olur. Olur, hə. Olur, oradan. Ona görə də bir dəfə. Hamısı da gəlib üzr istəyib, hə? Yox, yox, mən durub deyim. Yox, hamısı gəlib üzr istəyirlər də. Çünki o əlbəttə, kimsə orada komment düzdür. Nəsə səhv yazıbsa düzdür, yəni durub. Elə sobqa qaç, 2 kilo olmuşam məsəl üçün, olanlar var. Demişəm elə. Fırlanı da söhbətləri. 2 kilo olmuşam. Tezə söhbətdə bu. Yəni, yazanda 2 kilo olmuşam. Yəni, elə sobq deyib ki, babaca qardaşım yazıb. Fırlanlar olub. Hələ, söhbəti fırlanlar. Amma indi yox. Bu vakatıram. Yaxşı, onda sənə belə bir rəylər səsləndirəcəyik. Rəyi xanım, bizim rubrikamız var. Sən tapacaqsan ki, bu yazılan rəylər hansı bir tanınmış insana yazılıb? Hansı məşhurə yazılıb? Məşhurə yazılıb. Misal üçün... Aha, başla. Misal üçün, Gülka Gülən yazır. Tontişim mənim. Yürək Smaylıqı. İkinci rəy, sevgi dolu qız yazır. Sevgi ay statuslar yalnız bu səhifədə. Oxlu ürək. Zor oğlan yazır. Poval Alimlara oxşadır sən özünü, qərdəşim. O yüz faz mənədir. Dördüncü rəy, Əli Mirəliyev yazır. Ramil, yəki oğlansan, alay, lezgin qan belə oynanılmır. Əli Mirəliyev. Əli Mirəliyev. O yazar. Qəzəbli şeytan, qəzəbli şeytan smaylıq ilə. O yazar sonra üzdə başqa söhbət deyə, deyək ki. O da istər kimi deyirsən, yəni. Cevab kim idi? Onda var, hətlə. Mən sərxoş idim, gələmə. Yox, sərxoş idim, birinci coşur.
Elə bir ki, sakit durasan da. Sözünü deyirsən, sakit olur. Yəni, bilir yerini. Aha. Sonra bilir. Aha, aydındır, aydındır. Bu rəylərin hamısı yazılmışdı Ramilə, bəli. Nə yazılmışdı? O Polat Əmrə tutdum ben. Polat Əmrə. O da qəşək video, özümü niyə sıxırsam. Çox deyirlər, güya da artı sözüm, belə. Boruzluq söhbəti yoxdur, bir var boruz olasan, yəni boruzluq. Nə olmayasan? Məndə o yoxdur, şükür Allah. Şükür Allah yoxdur, bir bilcə və sən görəm, bir şükür Allah. Ağlan, yaxşı ağlayır. Yəni, oxşamırsan o özündən razı oğlanlara. Yox, düzdür, özündən narazı deyiləm. Özündən razı deyiləm, hər kəs özündən razı deyiləm. Kim niyə özündən narazı olmaq lazımdır? Şirək daşanda sakitdir. Qadın olan yerdə sən sakitdirmalısan. Buyur, buyur. Hörmət, izzət. İzzət bağırıb, bəli. İzzət bağırıb. Buyur. Deməli, Ramil, elə olub ki, sən yolda oynayanda, yolda sən cərmələsinlər. Metroda olub bir dəfə, metroya düşdük. Dedim, orada heç vaxt rəqs olmuşdur deyə, sən bilmirdim, yadımda deyək. Orada nəsə rəqs eləmək istədik, elədik, bir də gördüm dostumuzu remeyindən tutub qaldıramadı. Göyəqəqəş oynayı görmədik. Traktor görmədik. Gəldi ki, bəs icazə yoxdur falan, dedim, siləcəm. Yox, dedi, gözümün qabanda sil. Sildim, iPhone-da öyle bir şey var, sildim. Dedim, heç bir şey, sağ olun, getdim. Paylaşdım, dedim, üzülü say, dəqiqəm. Yəni, orada komentlərə yazdım ki, yaracım, üzülü say. Oldu, yəni, belə cərmə yox, cərmə olmuyor. Aha. Bəs sürücü kimi necə, qayda qanun? Maşın sürürsən, hə? Öz maşının var. Var. Sizi yoxuya görürsən, sən məndərsin ağaç. Yox, hərəkət qaydaları necə bilsən. Eləmə də bunu da. Eləyəcəm də mən bunu. Yavaş ol, dərədən aşarsan, mən belə bir dərdə yox. Yavaş ol. Oxşar bir şey. Sahil boyuna çıxış, bəli. Nə boyuna çıxış? Sahil boyuna. Qabaqda çadır var. Bələdi, yaz gedir. Qabaqda kemping. Strider mi var? Heç bir şey deyil. Bula horadan çalarsınız bizdə. Hə, qoşaq hətta aptalama olmaz o. Yox. Elədi. 2 minusdur bu, elədi. Qoşaq hətta aptalama olmaz o. Yox. Qoşaq hət yoxdur. Elədi. Qoşaq hət deyil. Nədir bu? Ayın cüt günlərində durmaq qadağandır. Bilirəm, elədi, bu siz o flatınızı saxa başqa söhbəti yəsin deyil. Nədir o? Əyri otur düzdən. Mənim döngə vardı, nə bilim qabaqda? Təhlükəli döngə var. Döngə, bəli. Parkovda da, olmaz. Burada parking olmaz. Ehtiyat üçün duracaq yeri, olar. Olar, hədi, olmayan da. Nəyə oxşuyur bu? Ağaca oxşuyur. Və yandakı nədir? Skamekadır. Oturacaq, deməli nədir? Qabaqda istirahat edə bilərsiniz. Aa, dincəlməyə yer. Gözəl. Alqış. Amma bilirmişsən qaydaları. Dəhşət. Yəni, mən əslində qaydaları çox oxumuşam. Ona görə bu işarələri bilirəm. Bu da gözəl keçdi, sınaqdan keçdim. Əsasən, Qafqaz rəqsləri ilə tam hərəkətli və cəhdli ilə seçilir, düzdür? Bəli. Maksimum neçə müddətə bu rəqsi mənimsəmək olar? Örgənməkdir, həni. Sırf profesional öyrənmək üçün, yoxsa belə toyda o da vardır. Yəni, məsəl üçün, sırf profesional illər getirir. Adam içindən çıxmaq üçün. Adam içindən çıxmaq üçün 3-4 ay. 3-4 ay bəs edir. Bəs yaxşı, bildiyimiz qədərlə sən tələbələri yetişdirirsən. Ən çox qızlar müraciət edirlər, yoxsa oğlanlar? Oğlanlar. Ən çox oğlanlar müraciət edir. Mənə oğlanlarda həvəs daha çoxdur. Bəli. Aha. Yaxşı bildik. Bəs nağıllarla necə davran? Bomba kimi. Nağıl daşmağı xoşlayırsan? Çox qızlara nağıl daşmışsan? Vaxtı ikən ha. Bəs indi? İndi yox. İndi yox, indi yox. İndi baxır. İndi kimsə baxır, hə, sənə tez. Deməli, bizim belə bir oyunumuz var. Amma bugün nağıl danışacaqsan. Belə bir oyunumuz var bizim. Nağıl oyunu. Özünü uydurmalıyam, yoxsa necə? Özünü uydurmalısan, amma mən sənə kömək eləyəcəm. Sən başlayırsan, biri var idi, biri yox idi. Uydurma nağıl başlayır. Bir nə bilim, nə var. Mən sənə burada danışa-danışa sənə sözlər atacam. Sən o sözlərdən öz nağılında istifadə Hazır? Hazır. Başka. Biri var idi, biri yox idi. Başka? Bir dənə veriliş var idi. Biri düzdü, Yapona oxşuyurdu. Onun adı... maraqlı adı var idi. Çünki atası... böyük adamıydı. Sakit hakiyan kimi sakit idi. Belə 60 yaşındaydı, 60 yaşında kimi. Çox dəcəllik eləmişdi və 60 yaşında demişdi ki, hocam, bəs də, akiyan kimi sakit olmaq lazım. Düz yol gedirdi, yıxıldı.
Birden durdu ayağa, dedi ki, ay oğul. Bu ne sesti gelir? Oğul da kışkırdı. Hamı birden kışkırdı. Ama atalar yaxşı deyib. Dağ dağa rast gelmese, ona göre de banan yemek lazımdı. Ayağı yalın, ayak yalın kaçanda ayağına taş batmıştı. Səbəbi o idi əslində yıxılmağının. Ama heç kəs bunu başa düşmürdü. Orada kışkıranlar. Külək dayandı. Ata çevrilib baxdı, işıqvor qırmızı idi. Dedi, bala, sür, arxandayam. Hakim qırmızı vərəqə çıxardanda elə bil ki, bu qıpqırmızı qarpızı nəsə kəsmək istəyirdi, başa düşdü necə? Yığılmış deyə kəsənmürdü, ha? Dedi, bəs bunu kəsəydi, kimsə kəsmədi, oğlu gəlirdi orada, oğlu qışqışı gəldi, ata-ata. Hamı dağılışdı birdən birə. Nəsə, qarpız kəsməsi hamı dağılışır da, başa düşdü necə? Bir-iki bizimki, nəyisə, brad. Az qarına kişi dedik, ala. Alınmır da mənə. Qarpızı kəsin də, biri biz kəsin də bu qarpızı. Göydən üç alman düşdü axırda. Alman. Alman düşdü. Göydən üç alman düşdü. Heç bir şey. Kişi də az qaldı, uşaqlar da. Hə, hamısı da, bax heç də. Bravo, super. Ooo, bax bu. Yaxşıydı. Doğrudan çox qəşəyə verilişdi. Həqiqətən, bir adam çox rahat özünü hiss edir. Rəiz özü, laf yaxşı. Aha, keçir suallarımıza yenə. Məncə bütün verilişlər də belə sərbəstdik, yəni insanlara rahatlıq versən daha yaxşıdır. Bəli, İnsanlar hiç üzləri üzə çıxır məsəl üçün, rahatlaşırlar, rahat danışırlar, bir də başa düşdü. Obusu verilişlər də belə dayanırsan. Bəli, tamamilə doğrudur, biz sizinlə razıyıq. Sənin və qrupun ən böyük uğuru Türkiyənin yeteneksizsiz yarışması oldu, düzdür? Bəli, bəli. Demək olar ki, trampolin oldu sizə bu. Nəticələr necə oldu? Final məqlubiyyət. Aha. Ama finala kimi getdi, ha. Mən gedənmədim prosta. Bəzi səbirlərə görə, amma uşaqlar getdilər də. Amma ki, bizim, sizin, bizim adımızsız sizdə əlbəttə ki, siz gedib ora çatmağınız bizim üçün belə bir uğurdur Azərbaycanın adına. Çox sağ olun. Ən azından səsləndirdiniz orada. Bəs yaxşı, gələcəkdə hər hansısa bir yarışlara qatılmaq və yaxud digər planlar varmı? Var planlar, sadəcə olaraq biz istəyirik, elə yarışmalar var. Məsəl üçün, bu yarışmaya biz gedəndə bütün xərclər özlərindən idi. Sonra gəndə ki, Amerikaya getmək istəyir Pulvuza minnətdir, yəni pulvuzluğun gəlin. Orada elə tema yox idi. İndi inşallah görək, görək Allah qoysa, gələcəkdə nələr var. Aha, inşallah gözəl olar. Thank you.
detoks çaylarıyla artık çəkiyəsən. Bəhrisiz ve idmansız artık arılamaq çok asandır. Esula detoks çayları tam bitkiseldir. Hiçbir kimyevi katkısı ve eks gösterişi yoktur. Tərkibi alma, portağal, biber ekstraktı. İstifadəsi çok asandır. Səhər ve akşam yemeğinden önce bir stakan suya qatışdırılarak içilir. Esula detoks çaylarıyla sağlam hayat yaşayın. Növbəti dostumuz isə Epilive Tibbi Estetik Mərkəzidir. Epilive Tibbi Estetik Mərkəzi öz profesional komandası ilə müxtəlif yaşda olan xanımların yolunu gözləyir. 50-dən çox prosedur mövcuddur ki, siz öz gözəlliyinizə qovuşa biləcəksiniz. Epilive Tibbi Estetik Mərkəzidə üz liftingi, müxtəlif növ peelinglər, ultrasəslə lazer epilasiyası, üz aval və ya başqa formada korreksiya edilməsi, dərinin dartılması, üz dərisinin hətta cavanlaşdırılması belə var. Cavanlığın və gözəlliyin tək ünvanı. Epilive Tibbi Estetik Mərkəz. Varikoz genişlənməyə və ağrılara son. İnovativ damar və podiatra mərkəzində ən son tibbi avadanlıqlarla və yüksək dərəcəli ixtisaslaşmış həkim heyəti ilə aşağı ətraf varikoz genişlənməsi, xroniki yaralar, diabetik ayaq sindromu, diabetik arterial və venoz yaraları, yataq yaraları və digər xəstəliklərin müalicəsi aparılır. Siz qısa müddət ərzində ağrısız və qansız bütün xəstəliklərdən azad olacaqsınız. Azərbaycanda müasir diaqnostika və müalicə metodları ilə daim yenilənən innovativ damar və podiatra mərkəzində peşəkar fibroloqlar tərəfindən hər xəstəyə fərdi yanaşılır. Bütün xəstəliklərin dəqiq diaqnozu ilə müalicəsi aparılır. İnovativ damar və podiatriya mərkəzinin, Epilive Tibbi Estetik mərkəzinin, Esilla Detox çaylarının, 5G-in sponsorluğu və Nuraiza Collection-ın təşkilatı dəstəyi ilə çox ciddi şov davam edəcək. Esilla Detox çaylarıyla artıq çəkiyə son. Bəhrisiz və idmansız artıq arılamaq çox asandır. Esula detoks çayları tam bitkiseldir. Hiçbir kimyəvi qatqısı və əks göstərişi yoxdur. Tərkibi alma, portağal, biber ekstraktı. İstifadəsi çox asandır. Səhər və axşam yeməyindən öncə bir stakan suya qatışdırılaraq içilir. Esula detoks çaylarıyla sağlam həyat yaşayın. Estetik Mərkəzi öz profesional komandası ilə sizin gözəlliyinizin və sağlamlığınızın qayğısına qalır. Ən son kosmetoloji avadanlıqlarla üzün dərisinin cavanlaşdırılması, dərinin dartılması, üzün aval və ya başqa formada koordinasiya edilməsi, müxtəlif peelinglər, ultrasəslə lazer epilasiyası kimi prosedurlar həyata keçirilir. Epilife Tibbi Estetik Mərkəz. Sağlamlığınızı və gözəlliyinizi bizə etibar edin. Azərbaycan Bodybuilding və Fitness Federasiyası 5G İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Biz üçün Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Mənim tələbələrim kimi sağlam həyat tərzi, düzgün qidalanmağın nə olduğunu biz sizə burada anlatacaq. Esilla Detox çayı bütün qida əsaslı vitaminlərinizi əvəz eləyir. Vücudunuz zəif düşmür, aclıq hissinə və yuxusuzluğa son qoyur. Esilla çayı bədəninizin yağ yanma prosesini sürətləndirir və vücudunuzu artıq kilolardan azad eləyir. İstifadə üçün uyğun olan bəzi əlavələrlə tamamlanıb və Almanya Səhiyyə Nazirliyi tərəfindən yoxlanılaraq təsdiq edilib. Esilla, artıq çəkiyə son.
Azərbaycanda müasir diaqnostika və müalicə metodları ilə daimə yenilənən innovativ damar və pediatriya mərkəzində peşəkar fleboloqlar tərəfindən hər xəstəyə individual yanaşılır. İnnovativ damar və pediatriya mərkəzində ən son tibbi avadanlıqlarla və yüksək dərəcəli ixtisaslaşmış həkim heyəti ilə aşağı ətraf varikoz genişlənməsi, xroniki yaralar, diabetik ayaq sindromu, diabetik arterial və venoz yaraları və digər xəstəliklərin müalicəsi aparılır. Siz qısa müddət ərzində dansız və ağrısız şəkildə xəstəliklərdən azad olacaqsınız. Esilla detox çayları ilə artıq çəkiyə son. Bəhrisiz və idmansız artıq arıqlamaq çox asandır. Esilla detox çayları tam bitkisəldir. Heç bir kimyəvi qatqısı və əks göstərişi yoxdur. Tərkibi alma, portağal, biber ekstraktı. İstifadəsi çox asandır. Səhər və axşam yeməyindən öncə bir stakan suya qatışdırılaraq içilir. Esilla detox çayları ilə sağlam həyat yaşayın. Növbəti dostumuz isə Epilife Tibbi Estetik Mərkəzidir. Epilife Tibbi Estetik Mərkəz öz profesional komandası ilə müxtəlif yaşda olan xanımların yolunu gözləyir. 50-dən çox prosedur mövcuddur ki, siz öz gözəlliyinizə qovuşa biləcəksiniz. Epilife Tibbi Estetik Mərkəzdə üz liftingi, müxtəlif növ peelinglər, ultrasəslə lazer epilyasiyası, üz aval və ya başqa formada korreksiya edilməsi, dərinin dartılması, üz dərisinin hətta cavanlaşdırılması belə var. Cavanlığın və gözəlliyin tək Epilife Tibbi Estetik Mərkəz. Varikoz genişlənməyə və ağrılara sonu İnnovativ Damar və Podiatriya Mərkəzində ən son tibbi avadanlıqlarla və yüksək dərəcəli ixtisaslaşmış həkim heyəti ilə aşağı ətraf varikoz genişlənməsi, xroniki yaralar, diabetik ayaq sindromu, diabetik arterial və venoz yaraları, yataq yaraları və digər xəstəliklərin müalicəsi aparılır. Siz qısa müddət ərzində ağrısız və qansız bütün xəstəliklərdən azad olacaqsınız. Azərbaycanda müasir diaqnostika və müalicə metodları ilə daim yenilənən innovativ damar və podiatriya mərkəzində peşəkar fleboloqlar tərəfindən hər xəstəyə fərdi yanaşılır. Bütün xəstəliklərin dəqiq diaqnozu ilə müalicəsi aparılır. İnnovativ damar və podiatriya mərkəzinin, Epilife Tibbi Estetik Mərkəzinin, Esilla Detox çaylarının, 5G-in sponsorluğu və Nuraiza Collection-ın təşkilatı dəstəyi ilə çox ciddi şov davam edir. Növbəti rubrikamız. Nə rubrikasıdır belə? Dadım rubrikasıdır. Ağzını dadım bilsən. Yaxşıdır, hər şey. Biz ağzını dadmaq. Demək, biz sənin gözləri bağlayacaq. İlan qurbağa yeməyəcəm. Yox, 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 narahat olma. Yox, hələ şey eləyə bilərik sən. Bizdən yaxşı söhbət eşitməyib. Yox, yox, yox. Tam bağlayayım. Görə nə edirəm. Həyat yoxla gözlərin yox, bağlandı yoxsa yox. Hoppa. Görsən mi eşitmək? Uyda, bunlar nədir belə? Hazırsan? Pişmiş yemələr. Hər, hər, pişmiş yemdə ki... Sən yaxşı düşüb. Narahat olma da, yəni narahat olma. Əsas olaraq tap onu nədir? Yemeyə bilərsən, dişləyib dadına baxa bilərsən. Yəni, vacib deyil ki, yiyəsən. Hazırsan? Amma tapmasan, yiyə də bilərsən. Yaxınlaşdırıram. Tuzaq turşusu bu. Axı, xiyar turşusu da bu. Bir dişlə bax, nədir də? Ağzında saxlayıb deyil. Nədir o? Turşu da xiyar turşusu. Turşu turşusu, xiyar turşusu. Ağzı əldi. Növbəti. Növbəti. Yiyəcəm alırsın. Ha, ha, bu nədir? Bu, bu, bu. Reisin nədir bu? Reisin olur. Reisin oxşar kimi. Dişdə baxdan. Yumurtan sarısı. Aşso, yumurtan sarısı sənə dün nə bilir? Yəni, nə var yumurtan sarısı? Nə? Kələmdir bu. Kələmdir, bəlkə nə ola bilər, kələmdir bu. Bir mənə, çox az. Az. Eləmə, bəl, acı istiyordu. Acı istiyordu, yaxşı. Sonuncu, sonuncu. Hazırsan? Dayıb bayağıdan hazırım. Yaxınlaşdırıram. Gözlə. Tapdı? Yox, gözlə. Pomidordur, yox? Sən, sən, nə? Daha şey deyil. Ye. Karalokdur. Ay, sağ ol. Yemirəm, yox. Aç gözlərimi, aç bax da, yəni aç bax, başqa şey fikirləşməyəsən bizim haqqımızda. Gözün hər şey salamatçılıqdır. Telefon oldu. Gözlə.
Keçin ala növbəti oyunumuza. Keçid ala. Növbəti oyunumuz imladı. İnsanları qulaq asmadan başa düşə bilərsən. Qulaq asmadan? Bəli. Yəni eşitmədən dodaqlarını. Yox. Yox. Amma bugün çalışacaqsan ki, başa düşəsən. Deməli, DJ Tulao sənin qulaqlarına qulaqcıq taxır. Musiqini yandırır. Aha. Orada sən heç nə eşitmirsən. Burada biz sənə imla oxuyuruq, sən onu deməlisən. Nə başa düşdün dünə? Problem yoxdur. Yaxşı, əsas görə axırda nə olunur? Bir mahal vardı. Bil var idi. Yer üzündə. Nə gündə idi? Laləli. Dəli idi. Ceyranlı. İştahlanırdı. Dəli idi. İştahlanırdı. İştahlanırdım. Turaclı. Üzə çıxırdı. Yamaclı dağları. Şampanskinlə hallanırdı. Yaz yamaclı. Bu nə lağıldı? Durna gözlü. Günə oxşuyurdu. Günə oxşuyurdu. Aha. Oyanırdı. Bulaqları. Pul alırdı. Marallı. Marallı. Bal alırdı. Bal alırdı yaz. Əlikli meşələri. Əlik. Əlini. Meşələri. Beşə atırdı. Əlini beşə atırdı. İkimizə anormal olur ya. Baxan heyran olurdu. Bahar gəldi. Bahar gəldi, yaz. İlxı ilxı atları. Xırıldıya xırıldıya. Atları. Xırıldıya xırıldıya. Xırıldıya xırıldıya hallanırdı. Atları hallanırdı. Sürü sürü. Nə? Sürü sürü. Gülə gülə. Gülə gülə. Yer qalmırdı. Qoyunları, qoyunları, qoyun, qoyun. Oğlu. Oğlu. Saya, saya. Nə var? Gəlməzdi onları. Salamatı? Onları. Salamatı oğlandı. Salamatı oğlandı. Ortumun oğlu var, bu kimdir sən? Saxlayaq. Fantastika yarattı. Böyüdü nə alındı, Rami? Keç əyləşəcəyəm. Oxuyuram. Bir mahal vardı yer üzündə. Biri var idi. Nə gündə idi? Nə gündə idi? Laləli ceyranlı. Dəli idi. Ceyranlı. İştahımız. Turaclı. Ürəyi çıxırdı. Yamaclı dağları. Şampanski hallandırırdı. Durna gözlü bulaqları. Günəş oyandı. Əlikli meşələri baxan heyran qoydu. Əlini beşə atdı. İlxı ilxı atları. Bahar gəldi. Sürü sürü qoyunları. Xırıldıya xırıldıya. Yox, ilxı ilxı idi onlar. Xırıldıya xırıldıya hallanırdı. Sürü sürü qoyunları. Gülə gülə oğlu nə var? Saya gəlməzdi onların. Salamatı oğlanmış. Nə dağıldı? Heç dəxlisi yoxdur ya, yaxınlar. Heç, heç, babca eşitmirdim. Nədən başa düşmürdüm. Necə gözəl alındı. Hə, vay, yaxşı idi. Hayır, dəhşət. Kim olan adı necədir? Belə Azərbaycan filmi. Keçmiş Azərbaycan filmi. Keçmiş yəni. Yəni bizim Dayan oğlanması. Hə, hə, onlara baxmışam. Seyirli xanım. Deməli bizə DJ Mən olmasa Yaşar Nuri idi də. Hə. Hə. Mən DJ Tural, DJ Erik deyirəm. Erik söhbətini eləyirəm. Hə, Erik. DJ Tural, möhtəşəm DJ Tural. Bir növrəli DJ Tural. Sənin üçün, deməli, buradan filmdən fraqmentləri səsləndir. Sən tapmazsın bu hansı filmdəndir. Problem yoxdur. Hazır Başlayaq. Getdik. Tural. Bilirəm, baxmışam. Arşın oğlan deyil. Arşın oğlan. Əla. Yaxşı. İsmail, yox. Bir yerdə Yox. Arxadan vurulan zərbə filmi. Növbəti film. Qaynana. Qaynana. Qaynana filmi. Növbəti film. Ali, maşında bir şey var yemeyə. Al, var, gir sən. Ha, Ali. Dəyəlim. Kezir deyə gedəcəm ya. Ala köp uzun baxmışam da gerçinə. Kintamani filmi.
Oğlan evi. Oğlan evi, əla. Salam edin. Olmaz. Rəis məsul. Özü çəkdi bu. Məndə məsulam. Bilirəm, nə deyirdin bayaq? Zülümov dedi. Bilmirəm, nə Xeyr. Zülümov. Əhməd Aradadır. Hə, gəlirlər Bakı axtarırlar. Hə, bilirəm. Əhməd Aradadır. Səncə? Hə, heç bir şey canlı deyil, hə. Mən sənə 10 mağa verirəm, açmayalım. Dinən götürüb gedirəm. Aç, ey, aç. Ayan bir an yoxdur, aç. Bəlkə lazımdır. Polis üçün soyunudur, aç. Təsəvvür edin ki, polis üçün soyunudur. Təsəvvür edeyim də orada, sən az. Stafkanı qaldırdı, 10 mağa dedin, dinən başına. Sən nə var, qopardın, gələrsən indi bunu. Mən özüm adam axtarım, qopardım. Aç. Səncə nə ola bilər bunun içində? Onun içində? Sponsorlarınızı bilmiyorum, bir sənim tarzda vardı. Ama sponsor var deyir, yoktur. Yok. Mən sponsora karşı bile hareket ediyorum. Ne ola bilər bunun içində? Ben... Konağımız sensin. Bilmiyorum. Bilmiyorum, hiç beynime işine gelmedin. Rəqqas adamsanız, baş sözlerine kulağı as. Ama benim sözümde düzgün değil kulağı asma. İnanmak lazım. Ola bilər. Rəqqas adamdır, rəqqasa. Zalın köməyindən bəlkə istifadə edin. Təzə telefon. Təzə telefon. Ay, bu. Ya. Bu içində ürəkdə o döyünür. O, et, onu bayaqda istəyirəm. Bu sizə. Bir bıraxın mənim bayaqda. Səməndər nə bilir? At, at. Baxım, ver baxım mən. Səməndər. Dostların gəlir, bəlkə lazımdır. Səməndər, ver baxım. Harada qalırsınız, harada yaşayırsan? Əcəmdə. Əcəmdə mikrofon, bəlkə lazımdır, məhəlləyə çıxacaqsan. Açıq. Qaçdım, açıq. Açıq. Mən də yaşamışam, orada ona görə deyirəm. Bəlkə lazımdır. Belə yasamalda böyümüşəm, o söhbət. Mən yasama uşağı yanı, mən mikrofonu yaşamışam. Açma bunu, bəlkə lazım deyil, qulaq as mənə. Aç. Özürüz, mən əlimi çəkirəm bu işdən. Mən özürüz bilərəm. Hey, inanın sən işin deyil orada. Mən başa düşmədim. Yaxşı, alırsan bir dəfə ki, başa düşərsən. At çıxart göyə nədir o? Çıxart o, buradır. Yoxdur, çıxart da qorxma, narahat olma. Sən fikirləşdin deyə, qorxma, çıxart rahat çıxart. Bizə olan informasiya görürsən, hər yeri qapqara paltarda giyinsən. Qapqara giyinirsən. Öz köynəyi mənə hoş verir. Mənim də öyrün redaktor öz köynəyini sən hədiyə elədi ki. Yox, çox sağ ol. Lazım olmadı hədiyə. Yox, yox, çox sağ ol. Qaydır, mən əlimdən gələn elədim də yani, mən neyiniz? Çox pozitiv insansan, çox maraqlı insansan. Bəli, çox maraqlı keçdi. Yəqin ki, belişimiz xoşuma gəldi. Yabanma kimi, əla. Əla. Təşəkkürlərimizi bildiririk. İstəyərik daha da çox oturaq oyunlarımızı oynayaq. Amma Ramil bizə rəqs elə. Bəli, sonda əlbəttə ki, Ramilin öz qrupuyla, Ramillə öz qrupuyla gözəl bir rəqs olacaq. Ramilə bir daha təşəkkürlərimizi bildiririk. Və ən sonda mənim təşəkkürlərim də var əlbəttə ki, birinci DJ Turala. Ura! Və əlbəttə ki, əziz izləyicilər, bizimlə bağlı ən son xəbərləri Prime Time Az-dan izləyə bilərsiniz. İnformasiya dəstəmiz Prime Time Az-dır. Təşəkkürlərimizi bildiririk. Ondan sonra bizim evimizi, proqramımızı bu cür gözəl bəzədildiyinə görə, gözəlləşdirdiyinə görə Nuraza Collection-a dərin minnətdarlığımızı bildiririk. Həmçin, əgər siz də evinizi, ofisinizi gözəl bəzəmək istəyirsinizsə, Nuraza Collection-a müraciət edə bilərsiniz. Ən sonda öz təşəkkürlərim var. Make-up-ma görə Nərmin xanıma, saçıma görə isə Esmirə xanıma, MTR Akademiya dərin təşəkkürlərimi bildirəm və ən sonda geyimə görə isə İzabel Garcia mağazasına minnətdarlığımı bildirəm. Xanımlar gözəl, elegant, cazibədar görünmək istəyirsinizsə, üstə bilərsiniz. Və ən sonda isə biz proqramımızı Ramilin və onun komandasının rəqsi ilə bitiririk. Hazır mısın, Ramil? Hazıram.
İnovatif Damar ve Podiatriye Merkezi'nin, Epilife TB Estetik Merkezi'nin, Esilla Detox Çaylarının, Beşçim'in sponsorluğu ve Nurayza Collection'ın teşkilatı desteğiyle Çok Ciddi Show bitti.